Kristiano Ronaldo'nun Əlinəsrə keçidindən sonra Peşəçərin super ulduzu Lionel Messi'nin də karyerasını Səudiyyə Arabistanında davam ettirməsi gündəmdədir. Xarici kütləvi informasiya vasitələrində yayılan xəbərlərə görə, Al-Hilal komandası 35 yaşlı hücumçuya illik 200 milyon funt sterlinq ödəməyə hazırdır. Bununla da adı çəkilən klub onu Səudiyyə Arabistanı çempionatının ən çox qazanan futbolçusu etmək niyyətindədir. Messi'nin bu təklifə necə reaksiya verdiyi hələ ki məlum deyil qeyd edək ki, son xəbərlərə əsasən Leo və PSG yeni müqavilə baxımından razılığa gələ bilmir. Sözləşməsi yayadək nəzərdə tutulaan argentinalı yeni razılaşmaya qol çəkməyə tələsmir. Mediyada yayılan məlumatda isə PSG və Messi nümayəndələri arasında bununla əlaqədar tezliklə danışıqların baş tutacağı qeyd olunur. Qatıldığı 2021-ci ilin yayından Paris təmsilçisində çıxış edən Leo bu müddət ərzində 57 görüşdə 25 dəfə rəqib qaplarına yol tapıb. O, PSG ilə ötən il Fransa çempionatı və ölkə super kubokunda qızıl medallara yiyələnib.